Dağlarda salınır da derdimi bilmez. Dumanın savurur halimi görmez. Kan dolar yüreğim, gözyaşım dinmez. 3 saat burada ne yiyeceğiz? Mənə söz ver, dəxtəvər olan dünyada. Mənə söz ver, elveda deyək fəryada. Mənə söz ver, mənə söz ver. Mənə söz ver, mənə söz ver. Məşhur olsun, populyar olsun, vursun ərin də keçsin. Əzri, mən zətən populyaram, mən populyar olmağıma ehtiyac yoxdur. Mən bunları eləyəndə hələ heç kim ümumiyyətcə yox idi. Bu hissəni kəsəcəklər, başlıq kimi İnstagramda qoyacaqlar. Kompleks döyər məni. Başqa sual versin, döyər məni qoyur. Qəşən kimi şirniyyat göndərəcəm, sən onu qeyd eləyərsən. Xayiş edirəm, şirniyyatı özün yiyərsən, kökələrsən. Hə, mən şirniyyat yiyirəm. Sən çox agresiv görünürsən. Çox, kim kimi döyür? Mən valla döymürəm. Allah sənin o qulağını mənim qapımdan əski eləməsin. Amin. Ay, sağ ol. Hamımız da gözəl bilirik ki, yaxşı malın reklamaya ehtiyac yoxdur. Ding, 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 ding. Gecələr boyu səsinə uyandım. Sən sandım, ellerim sandım. Sana deyim, kendime kızardım ben. Sen giderken aramadım ama elim gitti telefona. Sormadım ama. Benim kapım açıktı. Boy. Mən sizi narahat eləmirəm. Bəylər. Hə? Mən başa düşmürəm. Açarı verdim 8-dədir. Zox girib çıxasız evimə. Çay gətirsən mənə. Ay, əslində xoşum gəldi mənə çay gətirmə fikri. Amma sizə bir şey deyim ki, saat 12 tamamdır. İndi mənim qonaqlarım gələcək. Mən onlar üçün meyvə hazırlamalıyam. Mən onlara... Çay dəmirəm sən? Ay, sənə mən qızı kəsənəmi. Kimin belə operatoru var? Xaloğlu, xayiş edirəm, çay siz gətir, qoy və işinizin başına keçin də, lütfən. Rica edirəm. Yəni, mənim bu güləri simam, özünüz bilirsiniz ki, 2 dəqiqənin içində nə hala çövə bilər. Hara otursan, sən? Hə? O da ver bura çayı. Buna bax, kitabını da ver. Fal kartdan mı götürməmisiniz? Bir dən falazada baxarsan. Durun. Durun mənim yaraşıqla piratırlarım. Dur, adı meyvəmi ver. Hara pardon. Adı qonaqlarım gəlir, ayıbdır, ver. Bilsən kimlər gəlir indi, kimlər? Sən başıma bir oyuna çalırlar ki. Gəl görəsən. Telefonum da susmur bayaqdan. Deyən görüm, kimdir bu yazan mənə? Kim yazır mənə? Hə, çatıblar, çatıblar. Deyən, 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 meyvələmi, hə, meyvələri yerləşdirim soyuducuya. Sağ olsun, indi meyvə almışam. Yolda məni pələng gördü qonşum. Harada olsa gələcək ki, meyvə ver mənə. Gəldim, gəldim. Hay, can, xoş gəldim. Necəsən? Sağ ol, sən necəsən? Ay qız, mən başa düşürəm, hamı gəldi, getdi. İndi nə olsun ki, sən YouTube-un hər bir güşəsindəsən. Elə demə də, utanıram. Niyə? Utanıram. Aa, heç görüm. Dördən utancaqdır. Hə, çox utancaq. Dördən utancaq, amma utanam, bilirsən də, məşhur olmur. Axır bu dönəmlərdə. Mən də niyyətim məşhur olmaq deyildi. Məşhur olmaq deyildi niyyətim. Amma görsə deyir, insana gələk naxış ola da, adamın gələk naxış ola. O dəqiqə məşhurlaşdı qız, hamıdan çox baxış sayı var, trend, o trend məsələlərinə girmirəm, çünki heç bir anlayışım yoxdur o trenddən. Mən sən başlayarım. Durdun, sən bir şey deyim. De. Dil çəkiliş eləmişdim YouTube üçün. O çəkilişdə mənə hamı dedi ki, Azmir trenddəsən,
Mən də başa düşməm nə deyirəm, yəqin bunlar Instagramda məni görürlər həqiqətən də belə. Qaldıranda deyirlər ki, trenddəsən. Heç başa açmadım o trendi. Neçənci idin? Bilmirəm neçənci idim, amma bir dənə onu bilirəm ki, hamı mənə dedi ki, sən trenddəsən bugün, özdə YouTube-un nə bilim hansı hissəsində, hansı tərəfə, valla başım çıxmır. Sən yaxşısan, mən birinci dəfə mahnımı yerləşdirəndə YouTube-a, mən də başım çıxmırdı da. Mən dostlarım zəng edirlər ki, sən Türkiyə trendində birincisən. Harda? Türkiyə yəni, trendində birincisən. Belə qalmışam ki, görəm bu trend nə deyilən şeydir, mən ora birinci çıxmışam. Ondan sonra axtardım, araşdırdım. Sonra həvəsləndim, gördüm pul da gəlir. Pul qazanırsan, hə, YouTube-dan yaxşı. Bu sual səndən, hamıdan gözdürdüm, səndən gözləmirəm. Niyə bacı? Verməyin bu sualı mənə. Qazanmırsan? Qazanmıram, yox. Durdun düşsən. Amma sizə bir şey deyim ki, indi birazdan gələcək bir xanım, o da danışacaq. Xınaların çoxunda, xına mərasimlərində, yəni səni hamı istəyir. Tədbirlərdə istəyir. Bugün hamı deyir, ay toydadır, filan kəs, yarım saatlıq toyları daha çoxdur, filan. Sənə deyim ki, bugün xınada tələbatlısansa, elə o ən böyük uğurdur. Çünki xınalarımız bugün elə bir səviyyədədir ki, yəni heç toy eləməsən də olara ondan sonra. Elə xına özü böyük bir dənə toy kimi bir şeydir. Heç iştirak eləməmişəm, nə toyda, nə xınada, indiyə qədər. Durdan deyirsən, amma mən sən xınada görmüşəm axı. Yox. Yox, hansısa xınada görmüşəm elə böyük. Bakı səhv sanmışsın. Valla, mən deyiləm. Ay qız, elan eləyərik bugün. Nəyi? Ayda xınalara gedir. Hə? Bu hissəni kəsəcəklər, başlıq kimi Instagramda qoyacaqlar. Pisdir ki, yaxşıdır da. Xınalara gedir, qəşək xınalara gedərsən. Gitaran gətirmədin, hə? Yox. O gün gətir. Oy, oy qıza çay süzürəm, əlim də yandı. Mən bəxtimlə. Nayda, ala çayıbı, ala çayıbı, ala çayıbı bacı. Ay, sağ ol. Amma kaş gətirərdin gitaranı, o gün Nayda bizdəydi axşam, bir dənə gitara ilə konsert verdi. Ay, məni buldusun!
xoş gəlmişsən. Xoş gördük. Ay, Nicat. Ay, Nicat. Nicatı tanırsan da. Nicat, bizim yeni ulduz dövrünün. Nəsə bu ağır vaxtlar yeni ulduz kampaniyası başlayıb. Başa düşmürəm. Ona baxanda, yaşım balacaydı hələ, yadına gəlir. Hə, mən də çox balacaydım onda. Özümlü də balacaydım da, amma... Elə deyəndə yaşım ortaya çıxır, ay qız. Çox balacaydım mən. Nicatın gənc qızlar tərəfindən sevilən vaxtları. Cəmaat bugün trendə düşür. Nicat hara düşüb? Nicat hara düşür? Niyə düşə bilmir? Ay, Nicat. Valla, mən açığı bir şey deyim, Zümrüt. Yəni, sən biz təbii ki, çoxdan dostlarıyıq. Sən özümüzünkisən, deyə aç tökdə, nə olacaq ki? Mən hər şey... Yəni, mən belə deyim ki, bugünkü gün mənim əslində efirdə olmamamın səbəbi, yəni, mənə deyirlər ki, niyə az çıxırsan, niyə sən YouTube-da trendlərdə zıddı yoxsan, yəni, niyə cover eləyib, heç umusu paylaşmırsan bunu. Mənim təbiətimdə xeyir, mənim təbiətimdə o yoxdur. Sən bilirsən ki, mən çox utanqacam, həmişə elə olmuşam, yeni ulduzlaqdım. Utanacaqsan, qurban olmuşsan, get başqa işlə məşğul ol. Başqa iş deyəndə ki, mən bu sənəti sevirəm. Çünki, bilmirəm, bəzilərinin məlumatı var, bəzilərinin yoxdur. Mən 6 yaşından oxuyanda, heç kim oxumurdu uşaq evlərində. Hətta Mirzə Babayevlə klipim də vardı, yəni o vaxtı. Mən bunları eləyəndə hələ heç kim ümumiyyətcə yox idi. Bugünkü gün sözünü demiş bəzi oxuyanlar da var ki, onlar da yox idi. Mən onda uşaq idim hələ. Amma demək ki, nə imiş? Bu sənətə gələndə kompleks olmamalıdır. Mən həqiqətən çox kompleksli adamım. Bugünkü gündə mən... Rahat edirik sonunda o. Allah, mən deyim. Hara çıxıram? Neynəsinlər ki, səsləri var, sənətləri var. Daxili aləmlərində utancaqdılar, kompleksdirdilər. Maşallah, Nayidə xanım, mən dinləmişəm Nayidə xanımı da, tanıyıram da. Maşallah, çox qəşəng səsi var. Amma baxıram ki, o da mənim kimidir. Yəni, sən içində kompleks var, utanır. Ona görə bəzi şeylərdə geri qalırsan. Loru çıxacaq, amma bunu deməliyəm. Biraz elə bir ki, bu şov gündəminə gəlmək istəyirsənsə, azmaz gərək. Sözün yaxşı mənasında həyatsızlığı olsun. Mən istəmirəm də o gündəmə gəlmək, şov gündəminə gəlmək istəyirəm. Bu gündəmdə sən də öyrəyəm. İstəməyəm. Amma görsəm, sən işinlə gündəmdəsən. Qalmaqanla gəlməmsən ki, gündəmə? Yox, sən oxumusan, ifa eləmsən, o indi bir söz var, bütün gəncdə deyir, partladıb. İfa eləmsən, partladıb, vəssalam. Bir dənə mən qurban olma Allaha, bir dənə Nicatcan istəyirəm ki, nəsə tutuzdursun, nəsə partladsın. Mən bir şey deyim. Qalmaqanla elmək asandı. Bugün gəlmən ədində mən X magazin sənə çox qalmaqala hazırlayayım. Yox, mən qalmaqanla ümumiyyətcə heç... Amma yəni ondan sənə nə olacaq ki, bir gün, iki gün? Mən belə bir şey deyim də, Mən eşənilərinə də gedirəm, toylara da gedirəm. Bunların hamısı vaxtı ikən mənim yeni ulduz dövründən tutmuş bugünkü günə qədər. Mənə bilirsən ki, Xatirə xanım da mənə çox kömək olub. Bugünkü gündə mənim yanımdadır. Bunu hər ifaçı kiməsə eləmir. Biz artıq 12 ildən çoxdur. Biz çox yaxın ailə və dostuq. Bugünkü gün bilirsiniz də, müğənilər bir-birinin əyağını dartır ki, kimsə qabağa getməsin. Amma həmişə Xatirə mənə çörək verir. Mən heç vaxt onu itirmərəm. Bugünkü gündə mən hansısa eşəlinə gedirəmsə, çörək qazanıramsa, hansısa bir toya gedirəmsə, fərqi yoxdur, efirə də çıxıramsa, hamısı onun sayəsində olub. Çox mənə dəstək olub. Xatirə, ay Xatirə, xaş edirəm, biraz da dəstək ol, oğlanı evləndirək. Dəstək ol, evləndirək. Dünən özü də Xatirə gün ailəsində xeyir bir iş idi. Ona görə də Nicat rayondan, kənddən, bax, ayağının tozu ilə gəlib bura. Can, necəsən? Ay, çox sevirəm qapının qabağındakı bu öpüşmə mərasimlərini. Bəli, bəli. Gültacım gəlmiş, sən necəsən? Nə var, nə yox? Qurban olum, itələ arvadı birinci özün ki. Çıxdı mə? Ay, sağ ol. Köhnə dost, köhnə dost deyir. O qədər salam dostlar, necəsiz? O qədər alışıq deyiləm ki, kimisə evinə əli boş getməyə. Bugün çox sıxıntı yaşayıram. Çünki səhərə yaxın gəlmiş yerəm. Əsas onda ki, qırmızı dodaq boyabı çəkmişsən gəlmişsən. Amma mən sənə söz verirəm ki, sən sabahki efiri və mən xüsusi bir öz əllərimlə hazırladım. Şişən ki, bir şirniyyat göndərəcəm. Sən də onu qeyd eləyərsən. Xayş edirəm, şirniyyatı özün yiyərsən, kökələrsən. Mən şirniyyatı yiyirəm. Nə istəyirsən? Evim boşdur. Təzə köçmüşəm. Nə lazım? Nadir Qafarzadə meybəl aldı, gətirdi. Niyam xalça söz verib, amma incimişəm. İncilik niyamla yəqin gəlməyəcək xalçam. Xalça lazımdır. Özü qışa.
Yaxşı, birazdan köçürəm az qalıb. Ayın axırı köçürəm bağa. Başqa nəyin çatmırız yuma? Başqa deyən kimi nəyim çatmır, nəyim çatmır. Türkan elə bir şəkil ram gətirdi mənə. Deyən görün. Neyse də oturdum. Mən hazırlayacağım bir şey. Niyə çiçik idi? Biz səninlə bir yerdə arıqlayırıq axı. Mövsümə gələ təzə siyahı tutum. Evimdə nə çatır, nə çatmır. Qonaqların hamısını gələk boynuna qoyum onu. Gələndə gətirsinlər. Xoş gəlmişsiniz. Sağ olun. Necəsiniz? Nə var, nə yox? Yaxşı. Ay Allah. Özümünkilər gəlib. Bir, Nahidə ilə təzə tanış olmuşuq, amma o da artıq özümüzünki sayılır. Bir də qeyd edeyim ki, mən şəxsi tanışdığım yox idi Nahidə xanımla. Mənə balacadır Nahidə də deyə bilərəm. Amma qeyd edeyim ki... Elədim mən, biz balacayıq, hə? Qeyd edeyim ki, Nicat tanıyırıq biz. Nahidənin ifasını bir dəfə evdə oturmuşduq, hələ o YouTube-dan filan. Hüseyin mənə dedi ki, Gültaç, bir dənə bu mahnaya qulaq as, dedi, gör nə gözəl mahnıdır, dedi. Kaş gitarı gətirərdin də, nə olardı mənada. İndi də Hüseyin, yəni ən sevimli mahnıları sırasındadır o mahnı. Sağ olsun, çox sağ olun. Oxumursunuz onu. Hamının mahnısını oxuyurlar axı. Hamının mahnısını oxuyurlar. Çox qəribədir, bax. Elə insanlar var ki, kompleksli, utancaq, yəni çox da belə popülər olmaq istəməyən qrup insan var. Bir də var ki, popülər olmaq istəyən qrup. Baxın. Bu qız xətrinə dəyməsin. Səhnədə yəni min obrazdan min obraza girər ki, təki gündəmdə olsun. Niyə xətrinə dəyir ki, xətrinə dəyir ki, mən sənət üçün doğulmuşam. Onda deyirəm, ürəyə gedir ki, məşhur olsun, popülər olsun, vursun ərin də keçsin. Əzim, mən zətən popüləram. Mən popülər olmağıma ehtiyac yoxdur. Mən fəxri mədəniyyət işçisiyəm. Akademik musiqili teatrın 15 illik aparıcı solistiyəm. Hüseyin Əlilinin həyat yoldaşıyam. Və bu da ona ləzzət eləyir. Başa düşdün, Nicat. Bu ona ləzzət eləyir, həzz verir ona. Necə bəyəm? Sənət üçün doğulmuşam. Amma sən deyirsən ki, kompleksli adam... Döyər məni. Başqa sual versib, döyər məni qoyur. Əzizim Yumuçka, deyirsən kompleksli adam, insan sənəti varsa da, onun kompleksi olsa belə, Eyüb Yaqubov, İlqar Muradov, bəyən bunlar çoxmu üzdə adamlardır. Amma onların səhnəyə bir çıxışı... Sənətləri var. Kifayət qədər. Eynisi də bu uşaqlara aiddir. Onlar ağzını açəndə zətən zərqədini zərqər bilər. Onları sevən, onları anlayan insanlar bilirlər ki, kim doxuyam. Sən uşaqlar da belə tərbiyyənirsən. Bəli, xanım. Qaşlar qalxır, mimika dəyişir. Qoxdum, dala çəkildim. Zima yaxşıdır, yaxşıdır. Sərafa deyirəm, Gültacın ürəyindən yoxdur. Biz artıq illərdir bir-birimizi tanıyırıq. Amma xətrə deməsin, həyat yoldaşından səndən qabaq tanışıq. Bilirəm, bilirəm. Bilirəm, qrup yoldaşı olmuşsun. Mənim təqdim eləyən ilk aparıcı olmuşsun. Yeni ulduzdan. Hə, yeni ulduzdan. Ay, mən ondan qabaq institut fikirləşirəm. Biz yan görmə, institut dövrlərim fikirləşirəm. Heyf o günlərdən, Nicat. Həqiqətən, heyf. Heyf o günlərdən də, yəni, başqa nə deyim? Başqa nə deyim? Bəyə xınalardan danışdıq. Çay süzüm, sıx sözü, sürəsi süzərim. Əzizə çəkmə, qoy gəlmişəm, bir gün mən səhə qulluq eləyim. Ay, nə gözəl, nə gözəl. Əyləş. Onda xaiş eləyəm, çayımı da süz. Meyvə də var orada, biraz da meyvə də doğrayarsan bizim üçün. Qonaqlarıma meyvə təqdim eləyərəm. Özüm belə başlayıram da, biraz güləriz başlayıram ki, sonra söhbətin belə dərinliklərdə qədər enə bilək. Reklamlardan sonra davam edirik. Qara tren gecikir, bəlki hiç gəlməz. Dağlarda salınır da dərdimi bilməz. Ay uşaq, aaa! Lampıçkam xarab olub. Allah, qorxdumaya bildim, yoluram deyilirsin. Bəlkə bir usta çağırım. Lampıçkam var. Zəhv vurum o gənc yaraşıqlı ustalardan biri gəlsin. Çağırmışsın. Pissim olum. Haradan bildin? Mən usta çağırmamışam axı. Bu məhlədə kim azır mənim üstümə gəlir. Bu da azmışdı, götürdüm, gəldim tanırdı. Neynəməliyəm? Neynəmişdi? Gedək də biz, hə? Əlbəttə ki, get. Hələn, Allah sənə o qulağı mənim qapımdan əski eləməsin. Amin. Ay, sağ ol. Sən çox agresiv görünürsən. Çox, kim kimi döyür? Mən valla döymürəm. Mən evə gələndə, mənə meyvə doğrayan həyat yoldaşı istəmirəm. Mənlik gördüm. Mənim o, 1%-ni oxuya bilməz. Mən olmalıyam əslində orada. Bugünkü gün lazımsız bəzi insanlar var ki, o billədə bilər. O məhəbbət hər sevgidən nəzəl idi. Öz səsmə işləmirəm. Keçdi şirin çalışmış. Qara tren gecikir, belki hiç gəlməz. Dağlarda salınır da dərdimi bilməz.
Ay uşaq. Aa! Lampiçkam xarab olub. Allah qorxmaya bildim, yoluram deyirsiniz. Bəlkə bir usta çağırım. Lampiçkam var. Zəng vurum o gənc yaraşıqlı ustalardan biri gəlsin. Çağırmışsın. Bismillah. Hardan bildin? Mən usta çağırmamışam axı. Bu məhəllədə kim azır mənim üstümə gəlir. Burada azmışdı, götürdüm gəldim tanıdıqları. Nə eləməli? Nə eləmişdi? Gedək də biz, hə? Əlbəttə ki, get. Fələng, Allah sənin o qulağını mənim qapımdan əskik eləməsin. Amin. Oh. Ay, sağ ol. Sən çox aqressiv görünürsən. Çox. Kim kimi döyür? Mən valla döymürəm. Mən evə gələndə mənə meyvə doğrayan həyat yoldaşı istəmirəm. Mənlik gördünüz. Mənim oxuduğumu o 1%-ni oxuya bilməz. Mən olmalıyam əslində orada. Bugünkü gün lazımsız bəzi insanlar var ki, o billədə bilər. O məhəbbət hər sevgidən nəzəl idi. Öz səsimə işləmirəm. Keçdi şirin çalışmaq. Kime gönül verdiysek vurdu gitti. Tamam olmadı hiçbir şey, hep yarım bitti. Kime gönül verdiysek vurdu gitti. Tamam olmadı hiçbir şey, hep yarım. Arkasından su döküp el sallayıp gitmelere. Giderse yolunu kesmem asla, yalnız değilim dostlar sağ olsun. Öldü içinde aşktan parça, boş ver be gönlüm, başın sağ olsun. Giderse yolunu kesmem asla, yalnız değilim dostlar sağ olsun. Amma səsin belə ola, bir də ki, məhəbbətdən bax belə oxuyasan. Məhəbbətdən? Hə. Məhəbbətdən dərkən?
Boy, niyə belə təəccübləndin? Nəyi nəzərdə tutursun? Niyə ki, məhəbbətdən, sevgidən, görücə belə ürəkdən oxuyursunuz? Bu... Səsi oradan qaymaq kimi deyir. Yox. Kimsə onu tərk edir, gedir, dostlarına dərdin danışır, deyir, dostlarım var yanında, onlar sağ olsun. Deyir, yəni cəhənnəmə ölsün, getsin deyir, yəni başın sağ olsun, dostlar sağ olsun. Mən elə demədim, elə çıxın. Yəni, mən olsam elə deyərdim, gedir, getsin deyir, cəhənnəmə getsin. Əsas odur ki, dostlar sağ olsun. Can, iləsinlər, asıbaydılar ikisi də. Məhəbbət, eşq, yaşıblar, yaşamayıblar, bilmirəm, o mövzuları girmirəm. Amma, yəni, illərin təcrübəsi var orada. Uşaqlar çox sıxma boğma insandır. İllərin təcrübəsi var orada. Bu da biraz kompleksə salır. Boğla qalır, kimin növbə cavab verir? Sən cavab, sən mənə yox, sən anava cavab ver. Sən anneciyimə cavab verməlisən. Hələ ki, 30 ilə cavab verə bilmirəm, qoy görək. Əminəm ki, ən acıqla gələn sualdır. Nə vaxt tərpənərsən? İndidir də vaxt, 30 yaşı var. Əslində, mən bəlkə də... Çoxdan tərpənərdim, amma... Çoxdan tərpənməliydim. Amma vaxt vədə elə gətirdi ki, tərpənə bilmədim də, yəni... Sən tərpən et. Mənlik olan bir şey deyil, əslində o alın yazısıdır, qismət. Bugünkü gün qismətdir. Heç qismətə inanmıram. Oxuyan qismətə deyirsən. Hə? Oxuyan qismətə deyirsən. Yox, oxuyan qismətə onsuz inanmırdım. Yəni, doğrudan heç qismətə inanmıram. İnsana şans verilir. Ya ondan düzgün istifadə edirsən, ya da düzgün istifadə eləmirsən. Qismət ola bilər, indi hansısa bir ki... Qismət ola bilər, əsasən bir iki məqamda da o qisməti yəni sənə təqdim eləyirlər də, o qisməti sən özün dəyişirsən. Təqdim eləyirlər, baxır o qismətə baxırsan, zövqüncə döyürsə, deməli o sənin qismətin deyil. Səhv deyirəm, düzdür. Hədə gedirsən, sonra başqa bir səhv adama aşıq olursa. Amma sən deyəkin razılaşarsan ki, oğlan üçün elə əsr evlənməli yaş, elə 30 yaşında artıq Nicat öz ayaqları üstündə durur, nə istədiyini bilir, evinə pul qazanıb gətirə bilir, əvvəl sənəti üçün çalışırdı, indi də inşallah evlənəcək, ailəsi üçün çalışacaq. Səni evləndirməkdən ötürü çağırım. Bəli, və bu birinci deyil. Keçən və kim idi bizdə evlənməyə hazırlaşırdı, adam tapa bilmirdi evlənməyə. Ah, qardaşım! Qardaşımı gətirib otuzdurmuşam burada zülfünü, zülfiyə qız axtardım. Buradan? Hə. Sən birazdan evlilik proqramı... Üzümü tuturam, üzümü tuturam. Bütün gənc subay qızlara. Kim ki istəyir, baldızı Zümrüt Bədəlivə olsun. Yox da, daha deyən oradan keçdik. Ah, belə də baldız sayılıram onsuz da. Nicatı bəyənən qızlar. SMS nömrəsi 56-61. Analar, çox rica eləyirəm sizdən. 11-43 o SMS nömrəsi. Nicatı daha yaxından tanımaq istəyirsinizsə, çox xahiş eləyirəm ki, əvvəlcə mənə müraciət eləyəsiniz. Siz mənə müraciət eləyin, gerisini həll eləyərik. Yox, əsas odur ki, tutuzdur. Tutuzdurandan sonra valla evlənmək istəyənlər çox olacaq. Gültaç. Ay, Gültaç. Bəli. Xınalara dəvət edirik də biz bugün gənc ifaçıları. Ən çox tələb olunan müğənnilər var. Bir şey deyim ki, son zamanlar xına biznesi, xına ticarəti o qədər qarışıb ki, elə bir rəqabət var ki o sahədə də. Gəl görəsən, hətta müğənnilər belə bir-birlərinin üstündə dalaşırlar xınalara görə. Yarım saatlik xınaya baha deyib getməyən müğənni yerinə, başqa bir müğənni, mənə baxıq, atlar məndə qalsın, başqa bir müğənni zəng vurur, deyir ki, mən daha aşağı qiymətə gəlirəm. Onlar da qınamıram, amma pul lazımdır, nə olsun, aşağı qiyməti o da gedir. Amma bugün heç səndən, məsələn, Naidəni, Nicatı qatmıram söhbətə, xınalara da acıq xanımlar gəlir. Nicat olur ki, Xatirə xanımla, Xatirə xanımın ansamblı bilirsiniz də, kişilərdən ibarət qarabadan. Orada olur ki, gedir, mən də dəvət edir Xatirə xanım tez-tez xınalara aparıcı qismində, yəni onun daim işlədiyi aparıcı var, amma bəzən olur ki, misal üçün o deyir ki, mən emin istəyirəm, sən gələsən Gültaç, misal üçün sabahlarım mən onunla xınadayım, inşallah. Bilmirəm, Nicat oradadır, yoxsa yox. Xatirə, axşam zəhv vurub buraram mən Gültaç. Cuma, sənin özün də məni çox vaxt çağırırsan. Bəli, qeyd edəyim ki, özü dönə-dönə qeyd edir ki, Gürtəç, mən istəsəm, bilirsən də, hamını dəvət eləyə bilərəm. Amma istəyirəm ki, sən gələsən. Mən getdiyim xınalar çox başqa xınalardır. Bilirəm, sən indi mən o sualı verdin. Biz həddindən artıq mən getdiyim xına çox konsepsiyalı xınadır. Yəni, senarisi filan olur. Bəli. Haqşdasız, filansız. Parti, parti stilində. Parti stilində, müasir. DJ verir də haqşdanı. Yox, haqşda olur. Məndə haqşdan yenə başqa şeylər olur. Baçeti parti deyirlər onlar. Ələ baxanlar olur, bildiyim başqa mövzularda. Oralara girişməyə. O xına deyil artıq. O artıq xına deyil də, Cuma, sənə qurban. O artıq henna partidir. Hə, o henna partidir. Sadəcə olaraq başqa bir tərzdə. Amma Gültaç
sırf Mənim belə xınalarım olur. Qaynanan öz, o haxşdalar var. Mənim də sənin dediyin kimi xınalarım olur. Zövqlər müxtəlifdir. İnsan sayı nə qədər çoxdursa, Zümə qurban olur. Xınadan buran var sənin bugün. O qədər. Niyə ya xına qurban olub? Özə əvvəl bu qədər xına mod deyildi ya. Bugün qızlar elə bir ki, oğlan tərəfə acıq eləmək üçün, onlara acıq göstərmək üçün bir xınalar təşkil edirlər. Yəni görsünlər də o tərəf görsün ki, qızın xınası belə keçdi. Vallahi illa bacıma bir xına eləmişdim. Evin içində, evimizdə balaca. Bilirəm. Hə, çox balaca bir heyətlə. Yəni xına. Elə sən bacımın xınasına aparan qızdı. Xatirə xanımla daim işləyən Ayşəm. Ayşəm. Hə, Ayşəm. Bəli, bir yerdə işləyir o daim Xatirə xanımla. Bilirsən necə dözüm, o qurban sənə, hamımız nə üçünsə çaba göstərir. Ay, Gültar, sözü kəsir, müğənniləri başa düşdüm. Burmaqlarını, yəni o metodlar var, hətta yəni ağlasılmaz metodlar var, onları bilirəm. Xınadan xına necə vurulur? Baxın, mən bu insanlara çatdıra bilmirəm ki, həyatda hər şeyi pul həll eləmir. Misal üçün, sabah xına olmayacaq, mənim sənətim var, teatrım var, Azərbaycan televiziyasının solistiyəm. Gedəcəm orada, gedəcəm deyə də hal-hazırda da işləyirəm. Xına bilirsən də bizim əlavə işimizdir, xınadır, toydur. Misal üçün, sizinlə... Yəni, əlavə gəlirdi də, bu olmalıdır da, qurban olun sizə. Həmçə olub da belə şey. Ailə saxlayırlar, Zuma, sənə də bildiyin kimi illər boyu xalq artistlərimiz, bizim bugün əfsanə hesab etdiyimiz insanlar toya gediblər. Məclislərə gediblər, istər tamada deyirlər o vaxtda. Bilirəm. Nasbəri xan Dostəliyeva o gün mənə X magazində, yəni demək olar ki, bütün o toy həyatına başlamaq dövrünü danışdı. Bəli. Necə toylara gediblər, necə xınalara gediblər. Mikail Mirzə, qadın xalq artisti. O vaxt toylara tamada gedirmiş. Mən daha nə adlar saya bilərəm. Amma indi nə edilmək olar? Bu işdir, əlavə işdir. Amma yəni nəyə nəzərdə tutur? Amma qınıyanlar da var sənin, hə? Bu işə görə. Çox qınıyanlar var ki. Yəni teatr aktrisasısan, aktrisalığını et. Mən zaten xına deyil, aktrisalıq eləyirəm. Bəli. İnsanların əhvalını yüksəyə yüklüyürəm. Sənətimdən bir nümunə göstərirəm. Keçdiyim səhnə danışığı nümunələrini yüksək səviyyədə nümayiş elətdirirəm. Diksiyamdan insanların könlünü oxşamağa çalışıram. Mən xınada rəqs eləməyəm ki. Onu da hər adam bacarmır da. Təşkilat eləyən mənə. Bəli, Hüseyin mənim PR menicerim. Ay, nə gözəl. O xınanın ərsəyə gəlməsində əziyyət çəkən mənə. Yaxşı, görürsən. Gültaş Hüseyin, GH Production. Bəli. Biz yeri gəlmişkən, yeri gəlmişkən... Yox, yəni Evans qoyursan yana, olur daha müasir. GH Evans. Gör də deyinirsən Zuma. Hacan. Gör də deyinirsən, bəlkə belə şey eləyəcəm. Sən də yeri gəlmişkən deyəsən, nəsə bir yeniliklər eləyirsən, uğurlu olsun. Mənim işlərim çoxdur, həddən artıq çoxdur. Ona görə son zamanla biraz bəzi şeylərə ara vermişik. Hə! Toya gedirsən, Nadia? Yox. Heç ara getməsən? Heç getməmişəm toya. Dəvət eləməyiblər, yoxsa özünüz istəmirsən? Çox elirlər, toya getməmişəm. Xınaya da getməzsiniz, misal üçün qadın məclisidir. Bizim elə gözəl müəllimlərimiz gəlir. Yəni, zətən mən də kişi, arvaq kişi toya gedmirəm. Yoldaşımdan duetlərimiz ancaq ifa edir. Bəs haradan qazanasın? Mənim aylı YouTube gəlirim olur, bir də konsertlər verirəm də. Türkiyədə gəlirəm, konsert verirəm. Özbəkistanda konsert verdim axırıncı dəfə. Sənə Türkiyə konsertlərindən xəbərin var. TRT-də konsert. Qardaşım danışıb mənə konsertlərin bəzilərində də özü olub. TRT-də konsert verdim axırıncı dəfə, TRT bir kanalında. Görə, yenə gedəsəyəm TRT-də. Bəli, kompleksli olasan, amma belə yolun açıq olsun, inşallah. Özdə TRT-də getmişəm, mənə nə deyirlər? 75 dəqiqə sənə vermişik, həm aparıcılıq eləyəsən, həm də mahnı oxuyacaqsan. İlk dəfədir ki, orkestrini səhnəyə çıxıram özdə. Ay, maşallah. Məşqdə eləməmişik, 2 saat oturduq biraz, nə bilim, Azərbaycan mahnıları bilmirlər onlar. Daşlılı qala, bu qala, daşlı qala. Ancaq onlar bilir. Sən gəlməz oldu. Ancaq onu bilirlər, sarı gəlin, başqa heç nə bilmirlər. Nəyəsə, bir təhər, mən də Azərbaycanda bilir, Vasif Əzmov repertuarından çox oxuyanam. Qulaq astırdım bunları, nəyəsə, biraz çaldılar, elədilər, çıxdıq səhnəyə. İndi... Bilmirəm, nə danışım. Aparıcılıq mən utanqaz adam, nə danışım, ay Allah, neyiniyim, birdən başqa şey deyərəm. Qayıtdım mikrofona, dedim ki, canlı efirdir, promo efirdir. 3 saat burada neyiniyəcək? Mikrofona dedim, 3 saat burada neyiniyəcək? Gətirdilər, plakat tutdular mənə, belə. Ki, sən Luş az danış, çox oxu. Hə, oxuyurdum, aralarda deyirdim, çox sağ olun, təşəkkür edirəm. Biraz Azərbaycandan danışdım. Mustafa Kemal Atatürk'ün ölüm il dönümündə çıxmışdım. Biraz belə verdilər vərəqdə. Ən həssas anda çıxıb, ha, özdə. Çanakkale türküsünü oxu. Mustafa Kemal ən sevdiyi türkləri oxudurlar mənə. Oxu da bizim üçün nə ola bir dənə balaca. Nə oxuyun? Orada oxudum o türklərdən birindən nə olar. Çox gülmək tutuyor. Nə güldün?
Yadıma oradakı anlar mı? Canlı. Yaxşı ki canlı efirdə gülməm sənə, sən xəbərin var. Gülürəm, mən çox canlı efirdə çox gülürəm. Məsələn, Zaurun proqramına çıxıram, gitara çalıram, oxuyuram da. Mənim yanımda indi dostum gəlir, gitaristim gəlir, oturur orada. Vay amanda, çox dillərə niyə gözümü yumub oxuyursan? Gözüm açanda gülmək tutur. Gözümü açıram, ona baxıram, o gülür. Maraqlıymış. O gülür, mən gülürəm. Mənim Türkiyədə konsertlərimdə, Ankara'da bir dəfə konsert verdim, orkestrla idim. Çöndüm, orkestra baxdım. Biz də elə bil ki, konsertdən qabaq bir də anekdot danışıblar bizə. Biz buna gülmüşü çıxmışıq ora. Bütün orkestramız qıpqırmızı olub, hamı gülmək istəyir, hamı. Mən birdən güldüm, mikrofona tükürdüm belə, hamı başladı, güldü mənim damcam. Bütün səhnədə orada mənə qulasıma kim gəlmişdi, onlar da hamısı güldü. Mən gülməkdə mahnıya girə bilmədim, biz orada yarım saat güldü. Ay, mən utancaq qızıma baxınasınız. Mənim bir dənə çox pis xasiyyətim budur ki, məni səhnədə gülmək tutur. Lap yaxşı mahnı oxuyanda gülmək tutur. Gülən adamsan da, nə istəyirsən? Mahnı oxuyanda tutmasın. Bu kimi deyilsə ki, mısmırıq sallayıb oturub səhərdə. Burada tutsun ama mahnı oxuyanda tutmasın. Yox, mahnı oxuyanda tutmasın. Can, oxu, yaxşı bir şey oxu ama elə şey oxusun ki, biz davam eləyək. Hə, türkü oxucu. Elə türkü oxu ki, yəni gülməyə yer olsun orada. Yəni mənalı olsun gülüşümüz. Kara tren gecikir, belki hiç gelmez. Dağlarda salınır da derdimi bilmez. Dumanın savurur halimi görmez. Kan dolar yüreğim, gözyaşım dinmez. Kara tren gecikir, belki hiç gelmez. Dağlarda salınır da derdimi bilmez. Dumanın savurur halimi görmez. Kan dolar yüreğim, gözyaşım dinmez. Çanakkale! Hala orada. Çanakkale'de. Çanakkale diye hele. Dur bir de Çanakkale'ye. Qulaq asın. İndi siz. Bax bu şən ikili. Bu şən ikili. Nə? Şən klonlar. Şən klonlar. Yox. Şən klonlar yox. Amma yox, oxumağın daşını atıb deyirlər Hüseyin üçün. Amma üç, oxumağın daşını da atmıyor. Mən 20 ildir oxuyuram. 20 ildir oxuyur. Akademik teatrda. Ay, sağ ol. Amma yox, başqa oxumağında. Yəni, müğənni kimi, belə, nə bilim. Konsertlər, PR, filan, klip. Konsert verən var, Azima. Konsert verən yoxdur ta. Hə. Amma bugün oxumağın daşını atmayıb, Gültac ona daş atır. Bəli, mən əminəm ki, Gültac səni həvəsləndirməsə, təmbəlin bilirsən. Mən. Hə. Durub oxuması gönə sustular, dizdədim, hə. Əslində, o əkizlər bürcüdür, bilmirəm, onun bürcünün özəlliyidir, nədir? O bürcü sevir də bunu belə, bax, əmara qədər belə arxadan müdaxilə eləyəsən, dur, tərpən. Ay, uşaq, lampıçkam xarab olub. Bismillah, qoxdumaya bildim, yoluram deyəliyirsən. O mənim qara balam deyə, gələn o mənim balama sataşır. O mənə naməlum sevgilim göndərib. Ay Allah. Oturmur, bu. Oturudur. Qayda, neynədin uşaq oturmur? Valla oturmur. Sası ağırıq edir. Neynədin su oturmur? Uşaqı göndərərdir. Sası ağırıq. İndi o elə uşaq istəyib də mən neyim? Ay, Hüseyin. Hə. Lampıçqamız qarab olub. Lampıçqa yanıb. Niyə? Bəlkə bir usta çağırım. Lampıçqam var. Zəh vurum o gənc yaraşıqlı ustalardan biri gəlsin. O günlərdən. Yox. Elnur. Zima lampıçqam varsa deyəcək də onu. Lampıçqam yoxdur. İndi kim alsın mənə lampıçqanı? Aşağıdakı ilə dəyişə bilərik onu. Dəyişmək olardı. Yox. Yəni dənə baxın. Var lampıçqamız. Dəyişə bilərik, amma ora toku var görəsən. Bəlkə ustaya zəhv vurum. Tok olmasa. Deyil, mənə lazım. Tok vurar səni. Sonra Gültacın əlinə qutar. Tok vurar səni, Gültac ömür boyu mənə minnətdar olar. Allah eləməsin. Bu mənim evimin dirəyidir. Aman Allah, Allah heç bir evi kişisiz eləməsin. Allah heç bir qadını ərsiz eləməsin. Əlbəttə ki, kişilər bizim baş tacımızdır. Bəli. Onlarsız heç nəyik biz. Tacıva quzu kəsin, tac qalıb. Hansı tac deyirsən? Əlbəttə ki, həyatımızdan heç bir sığortalamadın. 3 manata satılan tac deyirsən. Yox, sənin başındakı tac deyirəm.
axa, mənə söz ver, ayrılmayaq biz bir daha. Mənə söz ver, uzat əlini tutmağa, söz ver. Mənə söz ver, dəxtəvər olan dünyada. Mənə söz ver, əlvida deyək fəryada. Mənə söz ver, mənə söz ver. Mənə söz ver, mənə söz ver. Söz ver, ayrılmayaq biz bir daha. Mənə söz ver, uzat əlini tutmağa. Söz ver. Mənə söz ver, bəxtəvər olam dünyada. Mənə söz ver, əlvida deyək fəryada. Mənə söz ver, mənə söz ver. Mənə söz ver, mənə söz ver. Və Gültac ona söz verib ki, mən sənə... Neçə evladımız var, Gültac? İki oğlumuz. İki, bəli. Uşağı da buradadır ya, həyatda oynayır. Birazdan çağıracağım evə. Adı nədir, balıcan? Buradakı Onurdu. Onur? Mir Onur. Evdəki de Mir Onur. Adı ilə böyüsün. Adı ilə böyüsün. Allah sənə qismət eləsin, Nica. Amin, amin. Sən ki belə meyvə doğruyursan, sən ki belə alma soyursan, bütün içinin tumları yerində, qırağının... Qırağının zümrüt. Dedin ki, hamının mahnısını oxuyuruq. Bu mahnı da bilirsən də, Nadir Qafarzadənin mahnısıdır. İllərin hit mahnısıdır bizim ilə oxuduğumuz. İstədim bölüşüm sizlə ki, bu yaxınlarda biz oxumuşduq bu mahnını digər kanallarda, amma unutmuşduq Nadir bəyin adını qeyd eləməyi. O bizə zəng elədi. Onun adını unut. Yox. Unut. Gəldi, yox elədi burada. Başayaq deyəndi studiyada. Bütün saytlar yazdılar. Çox gözəl insandır Nadir müəllim. Çox, çox. Nadir bizim onun prodüseri bizə zəng elədi. Mənə meyvə aldığına görə demirəm ha. Mən yeni ulduzda oldu, hər zaman mənə dəstək olub. Hər zaman, hər zaman. Nadir müəllim hər kəsə dəstəkdir və çox açıq sözlüdür, çox açıq ürəklidir. Nadir olsun, Niyam olsun, bəzi belə bizim ifaçılarımız var ki, sadəcə olaraq onların dilləri başlarına bəladır. Nəsə deyirlər, çox vaxtda yaxşı məyanda deyirlər. Məsələn, Nadirə mən əminəm onun dediyi sözlərə ki, vallahi billahi, heç birini pis məyanda demir. Yəni, deyək başqa bir söz. Elə insanlar var ki, üzülmədə, məsəl ki, mən özüm çox emosional olur və olduğu kimi görünür də, o da insanlar tərəfindən agresiv qəbul olunur. Mənim özümə o qədər uzutanı mənadandır ki, siz kənardan çox... Sən çox agresiv görünürsən, çox. Hətta mahnının kimi yaxsa. Uşaq deyir, mənə söz ver, bir qadın incəliyi elib demir sənə, belə əlbə vermişsən. Vermişəm ki, sözü onun eləyəndə yəndir. Az qalın şapalaq burasan ki, söz verirəm sənə. Mən verdiyim sözün üstündə duran adamam. O video var. Qurbanım, düzündə də. O bir sual var, redaktorum bayaqdan mənə deyir ki, soruş gör, evdə kimi söz keçir, mən onu elə deməyəcəm. Kim kimi döyür? Mən valla döymürəm, heç döyən əlində yoxdur. Niyə, birdən şapalaq arvada lazımdır. Yaxşat özünə qamçı vurdurmaz. Oy,
Ne güzel. Esas sözün keçerli olması. O sözün aslında çok böyle bir... Hayır, bu cümleyi hiç razı değilim. Ben böyle zarafatlaşıp deyirəm, yani kadına şiddetin əleyhinə duran o aksiyada iştirak edilen adamıydım özüm. Sadece olarak, yani ne bileyim, ben başa çıkmıyorum. Nadia, kişi gələndə evə o sevgidən yaranan bir hörmət var ya, Nicat. Dirək uşaqdır. Bax, mən məsələn, mən evə gələndə, mənə meyvə doğrayan həyat yoldaşı istəmirəm. Yəni, mənlik gördünüz özünüz, mənlik gördünüz. Nə istəyirsən bəs, Cuma? Belə, baxsın sənə, desin, ay sən bugün nə gözəl görsənirsən. Zaten o həyat yoldaşı. Ya da nəsə xoşu gəlməyəndə əlini vursun belə. Belə eləsin. Ay, mən də yalandan qorxum. Maço istəyirsən? Yox da, maço ilə belə light-ın ortasını tutuzduran adam axtarım, o da yoxdur. O zaten sadəcə xəyallarda olur. Amma gerçəkdə insanın realda onu sevən, onu hörmət edən, onunla dost olan, dərdlərini bölüşə biləcəyi həyat yoldaşı olsa daha yaxşı olur. Valla deyirəm. Ay, səkidə bilirsən. İllərin təcrübəli qadını danışır, Nahidə. Görürsən? Mən təcrübəsizim. Sən təcrübəsizsin. Arzu edirəm ki, olsun inşallah. Yox, təcrübəsiz qal elə. Valla, təcrübə yaxşı deyil. Niyə bacı, ərə getməsin? Bax, təcrübə, meyvə dur. Hanı bəs meyvəmiz? Qarğış elədin, ə qızı özünə. Uşaq ərə getməsin, Cuma. Təcrübəsiz. Ərə getsin, xınasını sən yaxşı sonra da... Babam məni öldürəcək, Nicat. Niyə? Nicat, görsün, sən qurban olmuşsun, sən qızlara bəyəndirmək üçün... Mən əlimi ağdan qaraya başışmadım. Yaxşı meyvə doğramağı var. Bu qədərmi? Qurban olam. Deyəm dənə bu meyvəni göstərəcəm. Meyvə doğrayıb. O boyda meyvə var orada. Neçə kilo meyvə var. Hər meyvədən var. Doğradığı meyvə qabına baxın. Yox, öz yediklərimi doğramışam. Bananla alma. Niyə bə qonaqla? Qonaqlar ürəyi hansı meyvədən istəyir? Biz bugünlük onun menüsünə daxil olaraq. Səliqəli, gözəl. Elə mən də elə yiyirəm. Görüntüsü də gözəldir, baxın. Alma ilə balan. Hə? Elə ən yaxşı meyvələrdir. Zaten deyirəm, yaxşı get otur da, qızardın, qızardın. Can, çay süzüm sənə. Yox, çox sağ ol. Yox, burada görüm diyetik başqa nəyəm var. Yox, diyetik heç nəyəm yoxdur, maşallah. Paxlavanı qoymur. Paxlavan var. Üzüm yiyin də, üzüm. Paxlavan var. Yeyin qalmasın, dürən... Banandan yiyə bilərsiniz. Dürən siyyəyə yedizdirmişəm paxlavaları, siyyə. Dürən siyyə qonağımız idi. Ay, papito. Bir də mənə çay verir də gitsin. Mamito. Miyamma. Rumuniyalıdır da o, deyəsən, səfələmiyorsa. Qız gəldi, dedi, diyetadayam. Ay, fitness belə gəldi. Ay, idman belə getdi. Paxlavaların demək olar ki, karıqban yarısı bitir. Mən paxlava yiyələm. Sən yedizdirərsən, sən yedizdirərsən. Gültaş, çay sizdə bizə nə olma. Başdı, xanım. Nə olma. Nahidə, necə filmlərə, seriallara çağırmırlar səni? Bilirsən mi, niyə? Çünki YouTube-da baxış sayı çox olan insanları... Hə, niyə elə deyirsən ki, son zamanlar YouTube-da baxışı olan adamlar doğrudan gündəmdədirlər. Bilirsən mi, nə barədə? O Viner çəkənlər demirəm, ha? Təkcə YouTube-da yox, Cuma. Son zamanlar həyat ümumiyyətcə sosial şəbəkələrdədir. Yox, artıq çıxır yavaş-yavaş. Yox, hiss elə, mən o soyuqluğu artıq hiss eləyirəm sosial şəbəkədə. Çox adiləşir. Hamı oxuyur, hamı nəsə paylaşır, hamı nəsə edilir. Amma hamı qabağa düşdü də, nədəsə də. Serialda çəkilən youtuberlar var. Seriallarda çəkilirlər, filmlərə dəvət alırlar. Yəni, yerlərində addımlamırlar da. Bu insanlar insanları hardan tanışsan, hardan tapırsan, o üzləri necə görsün. Bu da bunun üçün önəmlidir də, YouTube, Instagram. Mən sizə bir şey deyim də, bir şey deyim. Qalın, Nahidə xanım kimdənsə oxumaq istəyir, düzdür. İndiki dövr elədir ki, hamı bir-birindən təmənna gedir. Hamı bir-birindən nəsə bir xeyir güdməyə çalışır. Kimsə kiməsə demir ki, gəmə sənin qara qaşına, yəsəsinə vurulmuşam, gəsəndən oxuyub. Bugünkü gündən söhbət edirəm. Əvvəli var idi elə şeylər, amma indi yoxdur. İndi də ki, misal üçün, mən buna həmmişə demişəm, yenə də deyirəm. Nahidə xanımdan, yəni, sizə aid deyil. Lətfəsi sizə uzaq, deyil. Mən buna həmmişə də deyirəm, mən neçə dəfələrlə mənə qınayıblar, yenə də demişəm. Demişəm, bugünkü gündə onlar da gəlsinlər, mən də gəlim, mən tək özüm, yəni mən lap üç ansamblından gəlim, fərqi yoxdur. Mənim oxuduğumu o 1%-ını oxuya bilməz, gitaristlərdən söhbət edirəm. İndi asan bir yol tapıblar da. Siz necə, bir dənə gitaradır da, gitaranı götürür, çıxır, oxuyur, oldu nə bilim, populyar, oldu nə bilim. Səsi də yox deyiş orasıdır. Amma danışan deyilə danışır ki, sənətdən. Bax, gəldi mənim istədiyim yerə. Adam baxır. Baxın,
Düz deyir. Vallahi, səsi olmayan danışanda adama qıcıq gəlir. Hamının fikirləri var, hamının istəyən var. Amma bugünkü vallahi mən qətiyyən düşünərlər ki, paxıllıq eləyirəm. Nəyi edəcəm, niyə edəcəm? Çünki Allahın mənə də verdiyi səs var, sənət də var, həmçinin yoldaşıma. Sadəcə biz indi də teatra Afaq Bəşir qızı İlham Namik Kemal girəndə Can, böyük sənətkarlar, salamlayırıq sizi. Ayağa qalxırıq, onlara yer göstəririk, onların yanında icazə verməsələr danışmırıq, verirlər. Onlar zaten bizdən o qədər gözəl. Amma biz o disbalansı qorumuruz. Məsəl üçün, mən bugün bu xanımda çox bəyəndim o şey ki, yəni... Çox tərbiyəli qızdır. Çox tərbiyəli, mədəniyyətli. Sən ona kompleks deyirsən, əslində o tərbiyədir, düzdür. Əlbəttə ki, bax, Hüseynə, 37 yaşı var bu insan, 37 yaşı var. 21 ildir teatrda çalışır. Hacı Baba Bağırov ilə, Afaq Bəşir qızı ilə, kimlərlə səhnə bölüşən adam. Bir dəfə bu insan özünü göylə aparmadı, bir dəfə. Amma mən ona deyirəm ki, Hüseyn, bir az sən də apar özünü göylə. Çünki indi bu sonradan göylə gedənlərin yanında sən belə eləyən deyiləş. Özü göylə gedənlərin çoxsu da... Mən də onu bacarmıram ki. Bacarmasan. Sən televiziya teleməkanında ilk edən... İtlərə imza atan aparıcısan, ey sən? Pissim olmaq. Haradan bildin? Mən usta çağırmamışam axı. Usta çağırsam da səni çağırmamışam, qurban olum. Bu məhlədə kim azır, mənim üstümə gəlir. Bu da azmışdı, götürdüm, gəldim tanırları. Nə eləməli? Nə eləmişdi? Azmışdı. Başa düşmədim, azanlar gəlir mən evmə. Ustadlar bizim qapımda öldü, mən etdim ki, insanlar elədim. Götürdüm, gəldim ki, lampışqozu dəyişsir. Lazım deyil, mən zəng vurmuşam artıq. Zəng vurduğundur. Lazımlı yerlərə gəlb lampışqamı dəyişəcəklər. Nəni, gedək də bizə, hə? Əlbəttə ki, get. Bəs bu boyda axsaqqal gətirib gəlmişəm. Nəni bunu... Evlisiz? Evli, subaydı. Onu da dəyişdin lampıçqanı, hə cümə? Hə? Subaydı. Subaydısı dəyişsin, evlisi dəyişməsin. Hə? Ama uşaq qorxur məndən, italist qorxur da məndən. Qorxma, kişi, qorxma. Mən nəvəl qorxurdum, qorxma. Yəni, belə qonşu yoxdur. Qonşudan yarım adım. Əslində, niyə yaxşı qonşudur ki? O işim bilir. Nə vaxt evimə adam gəl. Üzbəz qonşum var, Tolik. Yəni, üzbəzdir, ya, pəncərələmiz bir-birinə baxır. Yəni, onunla aram düzəlib, münasibətim yaxşıdır. Evin açarlarını da mənə verir tətilə gedəndə. O gün getmişdim evinə, güllərini suladıq, nə bilim, pəncərəsini sildim, elədim. Hələ bir çox sağ ol. Amma sən pəncərə silə bilirsən. Bəs nə? Amma aşıq əli var qonşum. Nə vaxt darıqdı, sazını götürür, gəlir bizə. Bizə ramızı pis yerdə yaşamırsan, ha? Bəli, bəs nə bilmişdin? Düzdür, onlar nəqdiyə alıblar. Kreditdir səndə. Bizdə də kreditdir. Elbiyyox, canı sağ olsun. Kredit ödəyirəm elə mən. Elbiyyox, Allah yetirər. Yoxdur da. Qonşu, heç vaxt lampış qondağı sönməsin. Ver mənə. Biz siləndə. Ay, pələnsən. Ətvi yisəm də. Simimi atmazsa. Simimi atmaram. Mən mələdəyəm. Nəsə lazım oldu. Allah səni mənə çox görməsin. Nəsə lazım oldu, WhatsApp-dayam. Ay, pələng. Sağ ol, ayca. Pələng, Allah sənin o qulağı mənim qapımdan əskiyə eləməsin. Amin, amin. Qulağın həmişə qapımda olsun. Amin. Qurban olun, başıma gəlsin burada yaşananlar, burada danışılanlar. Ay, sağ ol. Əccəb oldu sənə. Bunu aşırı əyətlədi. Oxa, ləzət elədi. Yıxıldın? Yox. Təmir eləyərsən, xarş edirəm, pləkənimi qırdın. Bunu aşıq əli söndürmüşdə. Nəyə aşıq əli qırıb? Şər atma cəmaata. Şər atma, get. Düzəldərsən. Yaxşı. O günləri pləkənin birindən şey yıxılıb, repçi qurtvarı. Qurtvarı repir. Fərid, Aysa. Yıxılıb orada, ayağı qanlayıb uşaq. Hə, çəkilişə gəlib, girib bura. Qonşu, Ağa Kərim də qonşumdu axı bizim Xəzər TV-də. Anamın yeməyindən gəlib bura, ayağından qan damadam. O, gedib, baxıram ki, yerdə qan damcıları var. Deyirəm, bu kimini sora bilmişəm ki, pləkəmi də o qırıbmış. Yəni, ayağının qanı diyana bilərik, mənim o pləkəmi kim düzəldəcək? Yarımçıq qalıb. Hə, nəysə, harada qalmıyım? Əsas pləkəndir. Hə? Əsas pləkəndir. Əlbəttə ki, əsas pləkəndir. Heç bir şey. Hə, heç bir şey. Bax belə, ay, xoşum gəlir, evimizin qapısı bağlanmır ki, bağlanmır. Əslində, hirslənirəm, amma yaxşı bir şeydir. Düzdür, təkliyi sevirəm, mən təkliyi dəlisiyəm. Amma evdə tək qalmaq... Təkliyi də bir şey deyil də. Ölərəm elə. Vallahi, həqiqə deyirəm. Təkliyi vallahi bir şey deyil, Nicat. İnsanın bağırı çatlayar, mən tək qala bilmərəm. Cuma, sən öz
fikrindəkiləri tək tutub deyirsən, o başqa cür təklik edir, qadan alım. Hə, yox, onu başa düşəm, deyəm, mən görmədim, sustum. Onun təkliyi mən başa düşürüm, anlayıram onun təkliyini. Deyir, sən dul, mən... Yox, sən dul duyursam, deyəm. Allah sizin hamımıza doğrudan, nadə sənə də. Çox sağ olun. Ürəyindən, qəlbindən, könlündən keçən həyat qismət eləsin. Amin. Çox sağ olun. Allah Taala hər kəsin ürəyinə görə versin. Çox sevirəm də bu arzunu. Amin. Doğrudan. Bəli, bəli, bəli. Bir şey deyim sənə ki, Allah adamın ürəyinə görə də verir. Bəli, düzdür. Mən ümumiyyətcə düşünürəm ki, Zümrüt, insanlar hamısı layiq olduğu yerlərdədir. Misal üçün, mən özüm... Yox, mən o fikrinə razı deyim. Zamanla mənim başıma nəsə bir uğursuz hadisə gəlirsə... Layiq olduğu yerdə heç kim yoxdur bugün. Bugün heç kim layiq olduğu yeri deyil. Yəni, ondan əmin ola bilərsən və bunu özünə çox gözəl deyirsən. Həyatımızda yaşadıqlarımızı deyirəm, yəni ki, hansısa uğursuzluğa... Şəxsi olaraq. Bəli. Şəxsi olaraq, hə, ola bilər, amma yenə də ondan razı deyirəm, çünki şəxsi olaraq da mən layiq olduğu yeri deyirəm. Bax, düşün ki, mən... Şəxsi olaraq. Mən düşünürəm ki, nəsə bir uğursuzluq baş verirsə həyatımızda, tutaq ki, evdə Hüseynə deyirəm ki, demək ki, biz haradasa nəyəsə yanlış etdik, kimisə haqqına girdik, bilmirəm, nəyəsə etdik ki, bu da bizim cəzamızdır, çəkirik. Mən həməncə belə düşürəm, daha Allah'a Hüseynə eləmirəm, ay Allah, niyə bu belə? Əlbəttə ki, Allah'a Hüseynə eləmək var, mənim yadda edirəm. Hər günümüzə şükür. Hər hansı bir uğursuzluq belə uğurun açarıdır. Bəli. Hansısa bir uğurun açardı. Orada qalmışdıq ki, mən sənə dedim ki, Zümrüt, sən Azərbaycan teleməkanında ilkləri edən, mən səni görmüşəm ilk dəfə ki, sərbəst qiyimdə teleməkana çıxan. Məndir. Belə o vaxt belə cins şalvarlar var idi, kəsik, kəsik, kəsik. Kəsik, o vaxt kəsik şalvar yox idi. Yox idi, yəni. Cins şalvarları özüm kəsik. Sən kəsik, Zümrütün qısa saçları var idi belə. Nahidə, sənim belə imic yaradaram mən, bacı. Yox, sağ ol, Sən o magazin verilişindəki imiclardan sonra gözümüz çox qorxub bizim, ona görə yəni, biraz belə istəyirik ki, sən aparıcı olaraq qalasın. İnsan ruhu ilə yaşamalıdır. Yəni, roldan rola girmək olmur. Necə varsansa elə görünməlisən, necə varsansa elə olmalısın. Hamı da elə göründüyü kimi daxil. Heç nəyə görə dəyişmək olmaz. O dəyişilənlər ki var, narahat olma. Onlar həyatın sınağından çıxıblar, həyatın sınağından keçiblər. Hə, Nicat? Çox, özlə. Hə? Çox. Düz deyirsən. Danış da, danış. Thank you.
qara gözlü dilbərim, şirin sözlü dilbərim, harda dağlı gəlmə bir gülər üzü dilbərim. Bir dənə olarsa irad bildirim. Bəli. Hə? Buyurun. Tanımayacaqsan? Yox. Niyə bir dənə mahnı yazdırmışsan özümə? Öz şəxsi. Varım da mahnı indi bu irəliyən dəqiqələrdə oxuyacağım o mahnı. Tunar yazıb o mahnı. Düz o mahnı mən çox oxuyacağım. Yaxşı birləşmişsiniz. Xatirə, Tunar, Nicat. Qarabağ komandası. Qarabağlılar komandası. Amma bir dənə tutuzdurasan da bu Qarabağlılarla. Valla bugünkü gün tutuzdurasan deyəndə ki... İstəsən eləyərsən. Bir şey deyim də özümə. Mən... Şükür Allah, özümə görə... Tutuzdurmaq nəyə deyirsən? Yox, özümə görə şükür Allah. Özü bilir və mən haqlı tərəfdən əsəbləşirəm. Bilirsiniz necə, lap, yəni çox yüksəklərdə olum. O da bilirsiniz. Əslində, bunu mən özümə həmişə demişəm ki, mən olmalıyam əslində orada. Bugünkü gün lazımsız bəzi insanlar var ki, o billədədirlər. Ay, sağ ol, ben de söyləyəm partiyə. Amma halbuki həmin insanlarla, misal üçün, eyni məclisə düşürsən, o insan sənin yanında risk elib oxumur. Bu şeylər var. Salam verirlər heç olmasa adama. Təbii ki, salam verməlidirlər də. Verirlər mi? Verməlidirlər. Çünki onun sənəti qat-qat geri gəlsə, mənim sənətimdən çox aşağıdır. Mən bunu həmişə demişəm. Eləsə, adını çəkmək istəmək, bir dəfə birinə mən məclisdə dedim, məndən incidi. Dedim, qardaş, bu meydan bu şeytan, nə vaxt ürəyin istəyir, oturaq oxuyaq. Amma heç, belə deyək ki, münasibəti aradasa biraz soyuddu. Gördü ki, yəni bu... Gördü ki, yox, bu meydana atlas adam deyir. Yəni, bugünkü gün, misal, Zümrüt, mən bilirəm də nə demək istəyirsən mənim haqqımda. Amma mən özümə görə, şükür Allaha, səsim var, musiqidən azdan çoxdan anlayışım var. Var da, var. Azdan çoxdan bugünkü gün mən söylə çıxanda yenə də yeni ulduz kimi də olsa da yadda qalmışam əmən. Bu, özü böyük bir şeydir, əslində o vaxt üçün. Sen 15 il bundan qabaq yeni ulduz oldu, 15 il. Yeni ulduz layihəsi çox böyük bir layihə olub. Valla, çox böyük bir layihə olub yeni ulduz layihəsi. Çox. Amma yeni ulduz layihəsi olub, amma yeni ulduzumuz var. Nasıl dedi? Ulduzdur. Aaa, qız deyir, öyle oturub. Ulduzsan da, qızım. Ulduzsan da. Kimdə var o baxış sayıları, kim belə bəyənir, kim gedib TRT-də 3 saat canlı konsert verir. Mən 22 yaşındayım. Uşaq amələ. Uşaq deyək. Mən qızım yaşında sanırsın. Fizika mühəndisiyəm. Tamam, başqa sahənin adamı. Fizika mühəndisiyəm əmən. Görsən, fizika mühəndisi kimi tutuzura bilməyəndə adam. Nədən? Aa, YouTube-da bəlkə laboratoriya işləri görək. Haqqız pəstüd. Nə deyə fizika, kimya? Yox, qızın səsi var da, bax, qızın səsi var. Özü qəşəkdə səsi var. Çox. Qaymaq kimi səsi var, belə adamın ruhuna yaxılır. Bəy, səs gəlir aşaqdan. Razıyam sənə, kompüter effektsiz, təmiz, axıcı, qulağa yatımlı. Nə qıda olurlar, bəzən elə müğənilər var ki, Allah qonların çox yaxşı səsi var. Mahnı yazdırırlar, ona belə kompüter effektləri qoyurlar. Daldan intiyosu qəribə. Soruşanda da deyirlər ki, disco versiyonu. Elə bir ki, səsi tok vurur, belə. Eybəzər almışlar. Uşağın adı nə idi? Aygız, uşağın neçə saat həyətdə qoymaq olar? Adı nədir? Onur? Onur. Deyən görürüm. Onur! Ay, Onur! Aygız, uşağın yatıb orada. Onur! Uşaq psixikada yatıb. Elə bir yuxuda, elə bir ki, yuxuda hansısa... Mələkdir, çağırmaq. Mələk? Mən mələk istəsin deyəcəkdim. Onur! Ay, Onur! Onur, gəl evə xala qurban sənə. Onur! Ay, sən get uşağı götür, gəl sənə. Onur, gəl evə. Gəl, gəl evə. Sən Allah gedə onu götür, gəl. Uşaq həyətdə yatar qala. Ana oxuyur, oynuyur, ata oxuyur, oynuyur, uşaq qalb həyətdə. Necə sən, Onur? Yaxşı. Yaxşısan? Sən kim oxşayırsan belə? Kim oxşayırsan sən? Atayı. Doğrudan atasını oxşayırdı uşaq. Çox, o bursa oğlunda mənə oxşayırsan. Böyəyəndə kim olacaqsan? Uşaqlarımızın ən acımı gələn sən. Polis. Başa şüdürsün. Ölərəm. Polis deyib müğənni olasın sən. Mahnı oxuya bilir. Deyib, polis deyib müğənni olanlardan biri. Onur, oxuya bilərsən, indi günah nə sən dədi, nə mənə. Dur uşağa çaysız, dur uşağın nə bir şeyləz, gör orda nə var, meyvə verir. Gid özüm götür. Çaysız, ürəyin nə istəyir, Onur? Uşağım qəşə belə utancaq uşaq, o yeməli, o birisini yiyir. Ay, Nahidə, öz sənətinlə məşğul olmuşsan, hə, heç? Fizika. Fizika. Yox, keçən bitirdim universiteti, diplom falan aldım, evdə də elə qaldı orda. Gəl bura, ata gəl bura.
fizika üzrə nəsə işləyəcəyimi də zənn edirəm. Necə musiqi bitirmədin ki? Yəni gətirdi xarici dillərə girən qız idim. Yarı yoldan incə sənətə getdim. Əslində ümumiyyətlə oxumağa, yəni təhsilə necə deyim belə, mən dərs oxumağa çox həvəsli uşaq olmamışam da, elə birisi olmamışam. Aha. Sadəcə mənə dedilər ki, evdən universitetə gir. Mən də girdim. Sonra artıq ixtisas seçmək olanda mən çıxdım, getdim rayona. Dedim, siz özünüz seçərsiniz, gələrəm, oxuyaram. Gəldim, gördüm, üzə fizika mühəndisliyinə düşmüşəm. Bakı Dövlətdə. Hə, getdim, oxudum 4 il, bitirdim oranı. Sonra da həvəsim olmadı da, yenidən konservatoriya sənət verim, ya musiqi üzrə nəsə eləyim. Gitar öyrəndim özüm. Belə-belə yavaş-yavaş gördüm ki, buralardayım. Nahidəni çıxdı. Ağdadaş müəllimin repertuarından. Gecdi daha. Gecdi dahanı oxudu, bacı. Gecdi dahanı oxudu. Xəstə idim, Allah, qrip idim onu oxuyamda. Qrip, səsim qrip çıxıyor. İndiki səsim təmizdir. Yox, onda oxudu. Dövd dinləyək, davam elə. Yadımda mı? Onda dünya gözəl idi O məhəbbət hər sevgidə nəzəl idi Öz səsimə işləmirəm Keçdi şirin çağlar Soldu yaşıl bağlar Hatirələr qablar Geçdi daha Keçdi şirin çağlar Soldu yaşıl bağlar Hatirələr çağırsa da hara gedim Yadında mı mən səninlə Bəs, təşəkkür edirəm, çox sağ ol Keçdi şirin kağlar Mən öz səsimi eşidən Çox utanırım öz səsimi eşidən Qurban olaram sənə Axıda gəl fizika müəlliməsi olacaqsan bu utancaqlıqda. Bizim uşaqları dərsdə danışa bilməzsən, ey müəllim olsa. Deyərsəm, elə danışım dərs ki, məni eşitməyin. Divarını dağılma. Mani ilə başa salacaqlar. Ay, oxuya bilməniz. Biz çox sakitdik, ümumiyyətlə ailədə çox sakitdik. Mamam bir dənə danışma, onu kəsdik. Az uşağı boş bıraq, məsir, get 30 xalçasında yer. İnsanın sakit olmağı çox vaxt da ailədən gəlir. Valla, insan ailədən necə böyüyürsə, elə də İctimaiyyət içində də, necə tərbiyyə alırsa İctimaiyyət içində də eləcə hərəkət edir Amma ictimaiyyət də çox dəyişdir Uşaq, sən tərbiyyə verə bilərsən Neçə yaşına kimi tərbiyyə verə bilərsən Ondan sonra onda o uşaq elə mühitə düşür ki Yox, gör indi o uşaq nə ağladı Misal üçün, onun yerinə o başqa uşaq olsaydı Başqa bir ailənin, misal üçün də sizdə başqası olsaydı Uşaqlar dağıdardı buranı Elə o qədər dəcəl uşaqlar var ki Mən şəxsən xoşuma gəlmir Gimnastika federasiyası, toy aparırlar, məktəb toyda girirsən ki, misal, adamdan çox uşaq var toyda. Uşaqlar da hamısı yəni biri-birinə dəyməz. Düzdür. Toy dağıdırlar. Səhv deyirəm. Valideynlər arasında olan münasibət, evlatların tərbiyəsində çox təsir edir. Zümrüt, valla deyirəm. Uşaq valideyn, atan, ananın bir-birinə münasibətini necə görürsə, Misal ki, sənin özün necə ağlı balam var, maşallah. İlk deməzsək ki, mənim qızım. Çox ağlı qızdır, çox. Zümrüt nə qədər çılğın, nə qədər belə pozitiv. Hə də onda yoxdur o. O, elə bil ki, uşaq böyüyüb sonra prosto kübar bir xanımdır, o qədər gözəl ağlı uşaqdır. Tərbiyədən, tərbiyədən. Amma valideyn də var ki, ana evladını zorla, mənim oğlum, mənim oğlum deyir. Uşaq görsən ki, o deyil də. Gəlmişdi, o gün gəlmişdi, Ramazan bayramında gəlmişdi bizə. Demişəm ki, elə maşqa, elə ki, biraz aktrisalıq elə. Deyir, hə, yaxşı qoy, gömbəyirəm. Kuklanı saçlar. Sən mənim kuklamdan nə istəyirsən, boşuma dönün. Xoşun gəlsə, verərəm sənə, apararsan evdə. Həqiq. Gəl, bro. Amma bu mən sevimli bəbəm, doxu. Biraz oynadım, gətirəm. Baba, mənə bunun üzünü görmədiyim sevgilim göndərib. Kuklaya baxın, sallı. Kim gəlir, gedir mənim bu oyuncağım. Bax, yanda mən. Aramadım ama
kaç gene oldu. Deməli mən bu türk musiqilərinə marağım hardan gəlir? Hardan gəlir? Cem Adrian var, tanıyırsınız. Ay, ay, ölürəm. Mənim depressiya günlərimin, depressiv anlarımın ifaçısı. Bakıya gəlmişdi, duet oxuduq konsertdə bir yerdə. Qonaq elədi məni, çox sağ olsun. Hal-hazır danışırıq, çox yaxşı insandır. Bütün mahnılarını icazə verirdi, get oxu. Məsələn, bəzən icazə verirmiş. Özün mahnı yazdırsın. Mən mahnılarım var. İndi növbəti mahnı ifa eləyəcəmsə, öz mahnım olacaq. Özüm yazıb, özüm söz musiqisində yazıram. Nə bilim, bəlkə də o... Ailədə var musiqiçi? Yox. Yoxdur, yəni qanda deməli atam var. Atam polisdir, anam da evdər xanımdır. Can, can. Amma İki, yəni, polis, qanda var. Bu, bilirsiniz, Nicat da uşaqlıq arzusu polis olmaq idi. Amma ola bilmədi, getdi müğənni oldu. Amma ki, bugün sahələrin artıq bir fərqi yoxdur. Hansı sahədə özvü görürsənsə, hansı sahədə özvü tapmısansə, sən osan. Bizdə çox sevirik bir sahə var o sahəni. Reklam sahəsi. Pul, para o sahədə deyə reklamlar. Bu qəlbimi açım sənə, qonaq gəlin sizə mənə, həsrət ilə bas sinənə, ürəyində saxla məni. Necə müğənnilə məhkəməli olmuşam türk müğənnilərlə, məsələn, şikayət edirlər. Sildirdikləri olub, mahnımı sildirirlər, imkan vermirlər, dava dalaş içində olursan həmiş. Get tut o adamı. Üzünə dinə. Hər halda orqinal ilə orqinaldır və yumu çıxar. Biz gördük qaymələri ki, vaxtı-vaxtında kommunal xərcləri ödəyirsən. Ürəyim. Qədər döyərəm, Nicat. Yox. Əzizim, sən hesab eləmirsən, düzdür. Amma o vaynırlar var. Sadəcə olaraq bir normal bir musiqi olaraq. Aqdırırsan. Hamımız da gözəl bilirik ki, yaxşı malın reklamı ehtiyac yox. Şikayət edirlər, sildirdikləri olub, mahnımı sildirirlər, imkan vermirlər, dava dalaş içində olursan həmiş. Get tut o adamı, üzünə dinə. Hər halda orqinal ilə orqinaldır və yumu çıxar. Biz gördük qaymələri ki, vaxtı-vaxtında kommunal xərcləri ödəyirsən. Ürəyim. Qədər döyərəm, Nicat. Yox. Əzizim, sən hesab eləmirsən, düzdür. Amma o vaynırlar var. Sadəcə olaraq bir normal bir musiqi olaraq. Aqdırırsan. Hamımız da gözəl bilirik ki, yaxşı malın reklamı ehtiyac yox.
Dedim görüm Nicat nə vaxt öz taleyini, öz yarını tapacaq. Görün nə çıxdı. Saxsı qab. Aha. Hələ bugünə qədər heç bir qonağıma çıxmamışdı saxsı qab. Təsbih. İndi özünüz yozunda. Və təkər. Amma bu təkərin mənası, bilirsiniz də, çox qarışıqdır. Bir var təkərə düşüb gedirsən, bir var uzaq yol gedirsən. Səncə bu təkər sənə hansı mənada lazım ola bilər? Təkərə düşdüyün vaxtlar? Yox. Maşının təkərində, avtomobilinə oturacaq. Doğrudan isən. Valla son bir həftədir. Ay, mən get-gedə falç alıram. Deyir, maşının təkərində problem var imiş, tapdım. Maşının bir həftədir təkərində problem var imiş, mən tapa bilmirim onu. Zümrüt tapdım. Getdim vulkanizasiyaya, orada deməli, baxdılar, dedilər ki, bəs təkərin nəsə girib, mən bilmirəm, içəri düşüb də. Yəkə iri... Vay, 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 ay qız, əməli falçıyam, mən xəbərimiz yoxdur. Sənin canın yanmaz. Birazdan mənə də hədiyələr göndərəcəklər. Təsbih də yəqin maşında təsbih çoxdur məndə, ondandır, ola bilər. Ola bilər. 7-8 dənə təsbihim var maşında. Və saxsı qabı nədir? Saxsı qabı da şeydir, antik əşyadır da saxsı qab. Yox, ola bilər ki, mən piti yiyənəm, o göstərir bu. Başa düşdüyün xanım. Yəni. Ay, qursacı, əməlli falçıyam ya, bacı. Sən məncə bir ofis açı, Zümrüt. Birazdan, birazdan mənə də hədiyələr gələcək belə kənardan deyəcəm. Ay, mənə hədiyə göndəriblər. Mən bir şey deyim, onu eləyəndə kiməsə çıxıb, hamısı ümumilikdə bitir. Bax, bu yeni ulduzlara söz atan, atmaca atan Niyam, onun falında cadu çıxdı. Yaxşı. Onun falında üzüy çıxdı, bir də deyəsən at. At çıxmışdı, ya xəncər çıxmışdı, nəsə çıxmışdı. Yəni, ən yaxşı fal bir ona çıxmışdı, daha belə dolğun. Bir də Səhidə Sultanam. Mən yazığa heç vaxt heç nə açılmır bu falda. Bir dənə mənim aram, bir dənə Nahidəyə baxacam, sonra davam edək. Hə, Nahidə? Bax. Görək bu Nahidənin həyatında nələr baş verir. Ən yaxşı bilirsən nədir? Qızlar bura yığılanda evdə oturub baxırıq fala. Bizim bu imtihan serialının aktrisaları ilə yığıldıq o gün bizə, axşam, bəh, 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 vur çatdasın. Dedik, güldük, pişirdik, yedik. Çıxmamışdan qabaqda deyirlər, falımıza bax, elə bir falçıyam, gəl bura. Gəl, həyatım, gəl. Görək bir utancaq qızımızın. Nicat, kömək elə mənə. Açıyam, ya. Kömək elə mənə, görək puzzle-larda nə birləşir. Bir daha deyirəm, əziz izləyicilər, biz burada heç bir falı, heç bir baxıcılığı təbliğ eləmirik. Bu bir əyləncə kartlarıdır. Hamı da məndən soruşur, direktdə yazır ki, onu haradan almışsınız, biz də alaq. Düzəltdirmişik. Gelin düzəltdirin. Bu biri. Hanı? Aha. Ay, Allah. O nə deyil, baxın? Zəng çalınır. Ding, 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 ding. Bu nəyinsə başlanğıcı ola bilər. Ola bilər. Hansısa bir işin, hansısa bir hadisənin başlanğıcı ola bilər. Mənim telefon 100% zəng çalır. Atam gözcüm mənə çağırdı. Gördü. Atan həyətdə qalıb. Hə. Və niyə demədin, onu evə çağırardıq da? O da mənim kimi biraz utanacaq. O da utanacaq. Vay, dədə, vay. Zəngimiz çalır. Soram, qıcıqlandırıcı işlə yoxdur. Başqa ilə ona baxıram, görüm nə görürəm burada. Can, qarma qarışıq. Qarma qarışıq, elə öz fikirləri kimi, öz düşüncələri kimi qarma qarışıqdır. Nahidə, nə istəyirsən bu həyatdan? 10 milyon baxışı var. Amma 10 milyon baxışı var, demə da. 10 milyon demə, 45 milyon haqqımı gəlirsən. 45 milyon, can. Yox, mən burada söz gəlişi deyirdim. İnşallah 10 milyonun 1 milyonu Nicata qismət olar. O milyonların hamısı boş şeydir. Güya ki, o 45 milyon baxan çıxandı, 45 milyon məni tanıydı, 45 milyon mənim üstündə. Sadəcə olaraq, o bilsiz necədir? O sadəcə olaraq... Trend kimi olur, istər-istəməz hamı baxır ona. Bilirsiniz də, YouTube-da bir nəfər... Yəni, istəmədən də baxma oldu. Necə biz ümumi səhifədə istəmədiyim adamları görürəm. Bax, sən trend deyirsən, məsələn. Mən Türkiyə trendində dedim sənə, bir həftə birinci qaldım. Türkiyədəki insanlar girirlər, YouTube-da baxırlar. Görün, bugün trend dedi kimdir. Girirlər, avtomatik baxırlar, anaydı babaşı trendi. Kimdi görüm, araşdırırlar, başlayırlar avtomatik mənim obrisi videolarıma baxmağa, onların da baxışı artmağa. Və beləcə tanıyırlar. Necə deyim sizə? 3 saat TRT-də veriliş idarə eləyən insandır, bəli. Qaçın, sözüm yox, mən çıxdı. O sizə günlə bir tər danışacaqdım, imkan verir mən digə danışacaq. Trenddən danışırdım, baxışdan danışırdım, 45 milyondan danışırdım. 45 milyon, necə deyim, həqiqətən fikrim, niyyətim, bu istəyinə demeyim ki, mən
gəlmişdim YouTube-u, dağıldım, mən trendə girim, mən 45 milyon baxış əldə edeyim. Bu niyyətlə gəlməmişdim. Mən yenə də deyirəm, mənim sadəcə fikrim, məqsədim öz aləmimdə, öz istədiyim musiqiləri ifa edeyim. İndi bəyənən bəyənir, bəyənməyən 100 söz deyir, özü bilər, niyə Türk dilində oxursan, niyə onu eləyirsən, niyə bunu eləyirsən. Mən bunu yenə də burada deyirəm ki, Azərbaycan dilində mahnılar ifa eləməməyimin səbəblərindən biri də icazə verməməkləridir. İcazə vermirlər oxuyum. Və Türkiyədən də necə deyəm? Məsələn ki, bəzi müğənnilərimiz var ki, baxışaq onlardan daha çox olur. Amma məsələn, Türkiyədə mən belə yazıram Azərbaycan müğənnisini, mən İnstagram üzərindən yazıram tutaq ki, ya cavab yazmır, ya görə bilmir, çox iş olur, baxa bilmir. Məsələn, Türkiyədə çox müğənni ilə əlaqəm var. Yazıram, özlərindən icazə alıram, yazılı kağız alıram ki, icazə verin oxumağa, gedirəm, oxuyuram. Bəs bu işlərin hamısı belə çətindir. Heç kim elə bilməsin ki, oxuyursan, elə qoyursan, pul götürsən. Elə şey yoxdur. Neçə müğənnilə məhkəməli olmuşam türk müğənnilərlə, məsələn. Şikayət edirlər, sildirdikləri olub, mahnımı sildirirlər, imkan vermirlər, dava dalaş içində olursan həmişə. Öz mahnını oxursan, artıq insanlar da bəziləri öz mahnılarına səni qəbul edirlər. Mən burdan bura efirdə yalandan ağzımı açdım, bağladım. Pərviz Abdullayevin o Anastasiya ilə dənə duetləri var idi. Pərviz Abdullayev bizim Gəncəli müğənnimiz. Onun ifasını, qız yox idi, biz rica elədik, o mahnı çox sevilirdi, onu ifa eləyib, yox, deyin, qızı da mən yamsılayaram. Ay qız, qız mənə sosial şəbəkədə nələr yazdı. Sizi məhkəməyə verirəm. Deyirəm, ay qadın, ay insan, mən sən mahnı oxumamışam, mən müğənnim deyiləm. Sən oxuyurdun fonda, hətta sənə də təşəkkürümüzü bildirdik filan. Mən ağzımı açıb bağlamışam. Yəni, bunun üçün da məhkəmə verirlər. Bu dəqiqə, yəni, bir söz deyirsən, o dəqiqə məhkəməyə verirlər. Sən məhkəmə 2-2 olur. Bayaq dedim ki, Nadir bəy o qədər böyük alicənablıq nümayiş elətdirdi cümə. Gültac, başqa xına ifaçlarını, xınaçları məhkəməyə ver. Ay, sağ ol. Bəs nə? Hələm sözləri deyim. Bax, şeiri mənim atam yazmayıb ki, mən də Nazilə Səfərlidən də bəhrələnirəm. Çox girirəm öz şeirlərimizi oxuyum. Özmə repertuar deyil, amma. Şeiri mənim atam yazmayıb ki, amma elə sözlər var ki, elə jestlər var ki, elə manevrlar var ki, o insanın özünə məxsusdur, düz-düz ümid. Misal üçün, hamımızda belə bir şey var. Mən otururam, öz beynimin məhsuludur. Hərənin öz diksiyasında bir məşhur termini olur da. Ay, bacı, sən görürəm ki, onu da deyir. Qurban olun, beynimizi işlədim də. Şeiri deyirik, hamımız eyni şeiri deyirik. Kim necə deyir, kimin deyiliş tərzi. Onu artıq cəmaat özü bilər, necə qəbul edir. Amma düşün ki, sənin dediyin eyni şeyi, nə bilim, indi hələ o nədir ki, ay zümrü, saç düzümlər olsun, aksesuarlar olsun, eynisini etmək. Hər halda orginal ilə orginaldır da, izyumu çıxar. Amma yenə də, orginal nə qədər dostu adamın ürəyində qalır axı. Get tut o adamı, üzünə dinə. Nə deyil? Necə, yedinə mənə niyə təkrar arıyırsan? Necə, əcəb eləyir. Oş, dəxil var, ver məhkəməyə. Sən Allah. Ay, qız, ver məhkəməyə, mən X magazində onu şirdirəm. Yaxşı. Ha, bənə. Bizim o sən cümlən. O qədər boşam ki, durum məhkəmələrdə belə cüzü şeyə görə vaxt itirim. Balalarımla gözəl gün keçirərəm onun yerinə. Sevdin sən məni? Sağ ol. Hə, bəyəndin məni? Onur, bizə tez-tez gələrsən, Onur.
kimə sən eyləmişdim, səninə həmişə söyləmişdim, tək ölüm ayıracaq demişdim, səni məndən, səni məndən, sən əllərim axı necə çatsın, əmrünə bir ömür də qatın, uca tanrım, çox yaşatsın, səni məndən. Zümrüt gəlmişkən ana bala sənin evinin hər yerini yoxladıq. Çox nümunəvi Azərbaycan vətəndaşısan. Biz gördük qaymələri ki, vaxtı-vaxtında kommunal xərcləri ödəyirsən. Nəyə üçün yaxşılarıq ki? Hamısı yerində, maşallah. Bəli, bəli. Çox təmizkar, səliqəli qızsan. Ay, təşəkkür edirəm, təşəkkür edirəm. Eşdim sən də o mahnını. Nicat, eşdimcəm o mahnını. Bax, bu mahnı öz mahnısıdır Nicatın. Amma fəxrlə də deyir ki, heç yerə qoymamışam bu mahnını. Öz üçün oxuyur, ancaq evdə, hamama girəndə. Niyə efirdə oxuyur da sən? Efirdə oxuyuram. Şərəf yaratdın, oxuyur. Efirə çıxanda oxuyuram, amma yəni YouTube-a qoymamışam ki, YouTube-da baxış sayı artsın, belə şeylər eləməmişəm. Eləmə. Bu mahnını musiqisi Tunarındır, sözləri Oktay Kamilindir. Oktay Kamil yəxan üçün. Ay, sağ ol. Yəni, eləmə. Aranjovkada da ki, yəni canavar musiqisilər işləyib orada. Sən o qədər bizi köklədin ki, gedək axşam YouTube-a bir video qoyaq, ay, Şöyənbək. Eləmə, Nicat. Yəni, Tunar mahnısı da nə olsun ki? Yo, niyə elə şey görürsən? Tunar məndən inciyərdir. Hə? Tunar məndən inciyərdir. Mahnını qoyacaq, mən bizi niyə? Ay, Nicat, Allah and olsun, səni bax bu əlimdəkini o qədər döyərəm ki. Mən inşallah, bir eksklüziv bir şey deyim, inşallah bu yaxınlarda başqa bir mahnı var. O mahnını ifa eləyəcəm. O mahnı əslində oxunub, bizim Xatirə xanımın ifasında oxunub. Da bunu deyirsən, de. Amma mahnını demirəm də, hansı mahnıdır. O mahnı qalsın da, mahnı qalsın. O mahnını inşallah... Gördün nədən sonra ürəyimə açıldı. Yenə bu adama o deyəsən ki, səni o qədər döyərəm, Nicat. Ürəyimə damıb ki, o mahnı, yəni mənim, mən demirəm mahnı, təbii ki, Xatirə xanımdan çox yaxşı oxuyacam, amma ürəyimə nədənsə damıb ki, o musiqini mən, çünki o mahnının sözləri elədi ki, elə bilirəm ki, bir dəfə Xatirə xanımın özünə dedim ki... Mənə sonra onu etraf eləyərsən. Dedim ki ona, dedim ki, elə bil ki, bu mahnının sözləri mənim həyatıma yazılıb. Yəni, mənim üçün yazılıb bu mahnı. Dedi ki, sənə qurbandı, oxu onu. Ay, Xatış! İnşallah bu həftə ərzində onu əl eləyəcəm. Çox. Xatış! Elə dedin, evim buradadır ya. Canım Xatışım! Biz WhatsApp dərd daşıyıq da səndən, onsuz da WhatsAppda dərdləşirik. Salamlayıram. Sən Allah, o mahnı verəndən sonra bu uşağa başlasan ki, onu ifa eləsin, bitirsin, YouTube-a qoysun. Yo, dünən danışmışam. Bizə göndərsin, biz hamımız paylaşaq, maqazin verişində göstərək. O mahnı ifa eləyəndən sonra elə özün tutub əlindən gətirərsən bura efirə qonaq. İnşallah, üzr istəyirəm, çox üzr istəyirəm, balavın toyunda sözümü kəsim. O mahnı dünən danışdıq ki, deməli, bu həftə ərzində inşallah onu ərsəyə gətirəcəm və ona bir kiçik formada bir cover, kiçik bir klip
eləyəcəm. Ay, ay, Xatirə xanım da təzəlicə çox gözəl akustik musiqilər yapardı. Sənsizləmiş əmi eləmişdi, hə. Deyəsən, evindəydir o çəkmişləri. Bəli, bəli. Sən də akustik elə də. Köhnə mahnıları ki, qəşəng oxuya bilirsən, nə olar? Bax, Nahidəyə, gözlə su ver. Estağfurullah. Yenə utandı. Gəsəndən ikimiz onu eləyək. Azim onda qəşəng səsi var. Gə, akustik versə də oxuyaq. Mən hazırdım. Mən əlim çox düşərdir ya. Valla, mən hazıram. Mən bugünkü gün biraz pasivləşmişəm. Çox pasivləşmişsən də. Məni o yandırır, başa düşürsən. Məni o yandırır, alovlandırır, hərarətləndirir. Həqiqətən, sənətdən soyunmuşam. Məndən asılı olan bir şey deyil. O qədər efirə, yəni elə bir üzr istəyirəm. Ey, bəcər adamlar çıxır ki, sən baxıram. Otu qardaşın yanında. Deyirəm, ay Allah, görürsən mən... Bəs o insanlar niyə çıxır? Cəmat eləməsin, verilir. Cəmat üçün qonaq çağırmasın. Çağırsınlar, bir adam 5 dənə verir. Elə ki, səni çağırsınlar da. Bax, misal üçün deyirəm. Lətfəsi səndən uzaq, sənin verilişini tutalım. Sənin verilişində hər gün eyni adam qonaqdır. Niyə eyni adam qonaqdır görəsən? Çünki o baxılır, reytingi verir, o nəsə eriyir də. Ən yaralı nöqtəm var, ən yaralı nöqtəm. Çağır, biz də reyting verir. Reklam eləsin, yəni o da... Materialımız yoxdur, bəyəm. Reklam elə də, bax, üzü tut buradan dinəndə. Cüma, çox üzr istəyirəm, Cüma. Mən sənə bir dənə söz deyim. Çağır, mənə gəlir burada tamaşadan bir parça oynayayım. Tamaşaçı da Vayneri sənətkar aktör hesab eləyir. Mən Vayneri sənətkar aktör hesab eləmirəm. Düz danışmışsın. Yox. Əzizim, sən hesab eləmirsən, düzdür. Amma o Vaynerlar var. Sadəcə olaraq bir normal bir musiqi olaraq. İki filmə çəkinib, kinoteatrda gedən filmə. Aktorlar aktyor yazıb Instagramda özəni səhifə açıblar. Azərbaycan kinostudiyasında filmlərə çəkilmiş aktyor. Azərbaycan filmlərini çəkilən aktris. Hamımız da gözəl bilirik ki, yaxşı malın reklamı ehtiyac yoxdur. Təqdimatdan çox şey asılır. Reklam nəyi eləyirik? O mal ki satılmır, əlimizdə qalır, onu reklam eləyirik. Ay, sağ ol da, satılmayan malı reklam eləyir, deyəmə cəmaat? Bizim şükürlər. Səninki malın satılır, səninki malın satılır. Sən o malı reklam eləməlisən, nə olur olsun eləməlisən. Bugünkü dövrdə antireklam da böyük bir reklamdır, bugünkü dövrdə sənin qalma-qalın da sənə böyük bir reklamdır. Gündəmdə olmalısan sən, başa düşürsən, dəyişilir bir hər şey. Səni tanıyan tanıyır, o dövrdən tanıyır, amma bu dövr başqa dövrdür. Yeni nəsil ancaq Vaynerlarla böyüyür. Böyütmə də onlarla. Onlar sosial şəbəkədə yatıb qalanlardırlar. İş dəxili var. Mahnı çıxardırsanız da mahnıbı reklam eləməlisən. Video çəkirlər, səsləri dəyişirlər orada. Mənə bir dəfə təklif gəldi, belə bir şey ki... Nə təklif, evlilik təklifi? Yox. Yox, qardaş, sən nə hərəmliyə qədər evlənməlisən. Sən də gəl, Vayner. Özüm evlənməlisən. Vaynerda bir rol, o da o şeydə rol alın. Çəkmiş eləmək üçün. Qardaş, mənlik deyil, mən orada... Niyə? Çünki sən o statusu qoruyursan. Qardaş, mən ora çıxsam... Sən o bariyeri qoruyursan. Mən onu eləyə bilmərəm. Siz niyə eləyə bilmərəm? Çünki orada yazılan ki, komentariyalar var. Sonra ağızlarına gələn yazacaqlar ki, Nicat da getdi, qoşuldu, tutalım bunlara. Mən də yazılırlar da. Mənə bugün ağızlarına gələn şəhətlər, komentlər yazılır və o yazılan komentlərin də çoxunu başqa aparcılar yazdırtdırırlar. Dostlarımdır, bax. Hamısı mənim dostlarımdır. Çox az yazılır, mən izləyirəm səni. Hamısı ilə də aram əladır, hamısı ilə Vaynerlardan, yəni mən superdir aram. Sadəcə olaraq həmişə demişəm, qardaş, hərənin öz sənəti var. Bugünkü gün Vayner oxumağa başlayıb. Bizim demək olar ki, yoxluğumuzu gedirik. Sən niyə? Çünki ciddi qəbul eləmirlər artıq. İfaçılıq da ciddi qəbul olunmur, heç bir şey ciddi qəbul olunmur. Bu dəqiqə hər şey yumor üstündə qurulur. Su içirlər, yumor kimi içirlər. Bəli. Maşı sürlər, yumor içirlər. Nicə, çox şükür. Valla bizim də sənətimizi anlayanlar var. Bugünkü gün bizim toylarımız var. Bugünkü gün bizim toylarımız var. Əsas budur. Çörək pulumuz qazanır. Siz axşam qalın bizdə, heç yerə getməyin. Çox sağ ol, əzizim. Nayidə gecikir, Nayidə gecikir. Nayidənin axşam TRT-də çıxışı var. Çanaq qələ Türk. Ay, bizim xəyal doktor, canım dostum mənim. Xəyal salamlayırıq səni də buradan. İnşallah brekid çıxardan sonra xəyalla da gələrsən. Hə, inşallah niyə gələrsən? Yaxşı. Nayidənin öz ifası ilə, öz repertuarı ilə biz sizdən sağolaşırıq. Eyni vaxtda görüşəcəyik. Hələlik, qoy arxadakılar bir-birlərin qırsınlar. Hər gecə yarim
geç gelme dedir yar, yine olmuş gece yari. Yatmış ama bir Allah o yoldu daha bir ben. Benden aşağı kimse yok ondan da yukarı. Yatmış ama bir Allah o yoldu daha bir ben. Benden aşağı kimse yok ondan.